Hoş gördük hər birinizi. Sizi salamlayıram. İnşallah ki, verdiyimiz məlumatlar, məsləhətlər sizin bir işinizə yarayar. Nəyə qeyd eləmək istəyərdim? Bax, bu məktəb açılıb, artıq düzü, bağçalar, uşaq bağçaları həmişə fəaliyyət göstərir. Amma indi belə daha bütün bağçalar işləyir, körpə uşaqlar bağçaya gedir, məktəbə gedir uşaqlar və biz də burada həkim olaraq nəyə görürük? Bəzi xəstəliklərin artmasını. Çünki uşaqların birində olması, bir yerdə, indi bu virus xəstəliklərindən söhbət eləməyəcəm. Mən dərdi olan problemlərdən demək istəyirəm. Kitab dilində streptodermiya, el dilində sarı yara deyilən bir xəstəlik var. Daha çox bağça uşaqlarında və ibtidai sinif uşaqları, yəni ibtidai sinifə gedən birinci, ikinci sinifə hazırlığa gedən uşaqlar arasında olur. Məsələn, bunu görə bilərsiniz. Ən çox üzdə, ağızda, çənədə, dodağın kənarında, burnun kənarında, bəzən əllərdə belə üzəri sarı qartmaq deyirlər, belə elə bir ki, bal şanını oxşuyur. Hətta elə bilirsən ki, bal tökülmüş ki, amma heç də o qədər gözəl görüntü deyil. Bir qızartı üzərində sarı qabıqlanma, biraz da şirəli. Və çox sürətlə baxır ki, uşağın çənəsindəydi, dodağına keçdi, burnuna keçdi, yayıldı. Bax, bu streptodermiyadır, streptokok infeksiyalardır. El dilində, yenə deyirəm, sarı yara deyirlər. Əgər bunu görürsünüzsə və sürətlə yayılmasını görürsünüzsə, narahat olmaq lazımdır. Yaxşı olar ki, uşaq həkiminə gedəsiniz, hər halda hər bir uşağa nəzarət edən bir uşaq həkimi var, müraciət edəsiniz, yəni soyuqluq eləməyəsiniz. Həm uşağın özü üçün çox təhlükəlidir, həm başqaları üçün çox güclü, yoluxucu bir xəstəlikdir, yəni tez bir zamanda bir sinifi götürə bilər. Mütləq müalicəsi lazımdır. Dediyim kimi, uşaq həkiminə geçsə zaten özü müalicə eləyəcək və yaxud da dəri həkiminə geçsəz müalicə eləyəcək, amma bunu kimə deyirik? İmkan yoxdur, vaxt yoxdur, şərait fərqlidir, apara bilmir və bu gördüyünüz xəstəliklərə, dediyim əlamətlərə uyğundursa, mütləq istənilən bir antibiotik kremi, indi biz nə qədər doğru olar olmaz adlarını da göstərərik. Məsələn, bax, bu şəkildə gördüyünüz kremlərdən birini, məsələn, və yaxud da bir neçə, birin ikisini gün ərzində hər 3 saatdan bir istifadə edin. Harada varsa onun üzərinə çəkin. Hər 3 saatdan bir, 4 gün, 5 gün, 1 həftə, hətta burnun kənarında yara yoxdursa belə burnun içərisində çəkin. Çünki həmin o mikroblar burnun içərisində özləri üçün çox əlverişli bir şərait yaradıb yaşaya bilirlər və vaxtaşırı kənarı zədələyə bilirlər. Yox, əgər görsəz ki, kömək eləmir, mütləq həkimə müraciət edin. Niyə mütləq deyirəm? Çünki çox az faiz olsa da, yaxşı ki, az faizdir, bu streptodermiya, bu sarı yara xəstəliyi böyrəkləri zədələyə bilir. Və o böyrək zədələnməsi də geri dönməyən bir ağır bir prosesdir. Əgər antibiotik almağa imkan yoxdursa, keçmişdən istifadə olunan bir üsul var. Kərə yağı ilə pensilinin tozunu qarışdırıb çəkmək olar. Eyni qaydada pensilin tozunu biraz, çox az kərə yağı ilə qarışdırıb, hansı ki krem formasına gətirirsən, yenə hər 2 saatdan bir, 3 saatdan bir həmən yerdə istifadə edirsən, inşallah ki nəticə alarsınız və xəstəliyin ağırlaşmasını görmərsiniz.